Xəbər verdiyimiz kimi Azərbaycanla Ermənistan arasında hərbiçilərin qarşılıqlı surətdə azad edilməsi barədə razılıq əldə olunub. Azərbaycan tərəfindən erməni əsilli 32 şəxsin, Ermənistan tərəfindən isə 2 Azərbaycan hərbiçisinin azad edilməsi barədə razılıq əldə edilib. Hazırda Ermənistanın əsir kimi saxladığı Azərbaycanlı hərbiçilərin isə Bəbirov Akşinlə Axundov Hüseyn olduğu heç kimə sir deyil. Bu arada Hüseyin'in anası Şəlalə Axundova sevinç göz yaşlarını saxlaya bilməyərək gözümüz aydın. Prezidentimizin sürprizi ilə çox xoşbəxt oldum. Onun sürprizi dünənki ömürlü həbs cəzasından sonra bizə çox böyük hədiyə oldu. Dövlət başçımıza çox minnətdarıq. Allah onu başımızdan əksik etməsin deyərək video paylaşıb. Əsir Hüseyin'in anasının yanındayım, əziz dostlar. Şükürlər olsun. Allah dövlət başçımızı qorusun. Biz heç vaxt dövlətimizə olan inamımızı itirmədik. Prezidentimiz Ramil Səfərovu gətirən prezidentdir. İndi Əsir Hüseyin'i də anasının verdiyi məlumata görə azad olunub anam. Elə dedilər bizə. Elə dedilər. İnşallah ki bu sevincimiz... Prezidentimizin əlindən əyağından öpürəm. Allah qorusun. Mənə oğlumun ömürlüyü xəbəri gəldi. Ölüb dirilmişəm. Başınıza dönərəm.